Alparslan Bey, necə fikirləşirsiniz? Lentsov'un gəlişindən sonra yayılan haberler ondan ibarətdir ki, bu adam qısa müddətli olarak gəlib, hazırda göndərməyinin əsas səbəbi də Laçın postu ilə bağlı müəyyən danışıqlar aparmasıdır. Yəni buna dair bəzi iddialar səsləndirilir ki, Laçın postu güya skaynerlarla əvəzlənə bilər, Rusiya sülməramlar dayanə bilər ki, bu inandırıcı bir versiya deyil, amma Rus sülməramlarının həmin ərazidə iştirakı məsələsi nə dərəcədə real ola bilər? Azərbaycan tərəfinin verdiği qərar məlumdur. Yəni Laçın postu artıq qurulub və bundan sonra növbəti mərhələ gömrük postunun qurulmasıdır. Gömrük prosedur qaydalarının tətbiqidir. Yəni bu haqda düşünmək lazımdır. Qaldı ki, burada bizim narahat edici məqam odur ki, qarşı tərəf görüşlərdə iştirak edərkən bu əsasən separatçı qüvvələrin bayrağından istifadə etməsi və bunun görüntülənməsi, sərgilənməsi bu bir növü onlara bir siyasi dəstək kimi qiymətləndirilə bilər. Mütləq bu məsələyə siyasi mənada baxılmalıdır, hərbi mənada deyil. Və buna əlavətən onu deyə bilərəm ki, Azərbaycan tərəfin bölgədə təhlükəsizliyi təmin etmək adına sərt addımlar atmasına gərək var. Çünki Rusiya sülməramlı qüvvələrinin yeni rəhbəri həm onlara söz verir, həm separatçı qüvvələrlə, bir növü terrorist qüvvələrin rəhbərləri ilə görüşür, bir növü onların bayrağını tanıyır. Bu, Azərbaycan üçün ciddi bir riskdir və bu risk nəzərə alınmalıdır və bizim təhlükəsizlik orqanları gərəkli fəaliyyətlər həyata keçirməlidir. Vurğuluyorsunuz, bu riskdir. Yəni, hansı formada bunun riskini biz necə görə bilərik? Bu, yəni risk belə deyim, bu risk hər bir zaman var. Ümumiyyətlə, yəni Rusiya sülməramlı qüvvələrinin bölgədə varlığından bəri bu risk daima mövcud olub. Sadəcə olaraq biz həm öz gücümüzə, həm də müttəfiqlərimizlə apardığımız düzgün iş sayəsində bir çox hallarda bunun qarşısını almışıq. Bundan sonraki dövrlərdə də bunun qarşısını alınması üçün gərəkli addımlar mütləq ki atılacaqdır. Amma belə deyim, hal-hazırda bölgədə Azərbaycan daha çox orada mövcud olan mülki sivil qüvvələrin Azərbaycana yanaşması, Azərbaycan vətəndaşlarını qəbul etməsi bu istiqamətdə işlər aparır. Hətta müəyyən yumşaq güc alətlərindən istifadə edərək Azəri qaz, Azəri işıq və digər güc alətləri ilə gərəkli dəstəklərin verilməsi ilə müəyyən imtiyazlar sərgiləyərək onları Azərbaycana yönəlik, Azərbaycana çəkməyə çalışır. Amma bir separatçı qüvvənin iş bilməz rəhbəri və bölgəyə anında gəlir, sanki bölgəni tanımırmış kimi orada gəlir birbaşa görüş keçirir. Bu görüş nəinki Ermənistan daxili auditoriyasına, hətta xarici auditoriyaya da artıq yayılacaq şəkildə bu görüntülər sərgilənir. Bunlar narahat edici məqamlardır. Biz bu istiqamətdə, üç istiqamətdə hərəkət edilməlidir. Birincisi siyasi olaraq, ikincisi hüquqi müstəvidə gərəkli addımlar atılmalıdır. Üçüncü də hərbi müstəvidə daha ciddi tədbirlər görülməlidir.